Azerbaycan'ın milli lideri Haydar Aliyev doğumunun 100. yılında Kırgızistan'da çeşitli etkinliklerle anılıyor. Kırgızistan parlamentosunda Azerbaycan'ın ulusal liderine ithafen konferans düzenlendi. Ayrıca Kırgızistan Ulusal Tarih Müzesi'nde milli liderin doğumunun 100. yılı dolayısıyla Azerbaycan'ın Renkleri adlı fotoğraf sergisi düzenlendi. Kırgızistan'da Azerbaycan'ın ümummilli lideri Heydər Əliyevin anadan olmasının 100 illiyi müxtəlif tədbirlərlə anılır. Belə tədbirlərdən biri də Kırgızistan parlamentində keçirilib. Assambleyanın sədr muavini Nurbek Sıdıqəliyev, Dövlət katibi Soyunbek Kasmanbetov, Nazirlər Kabinetinin sədr muavini Bakıt Turubayev, Təhlükəsizlik Şurasının katibi Marat İmankulov, Xarici İşlər Nazirinin muavini Aybek Moldoqaziyev, Qırğızıstan-Azərbaycan Parlamentlərarası Dostluq Qrupunun sədri İskəndər Matraimov və Azərbaycandan millət vəkilləri qatılıb. Azərbaycanlı deputatlar Musa Quliyev və Cavanşir Feyziyev, Türkmenistan, Rusiya və Belarus səfirləri, Azərbaycan diasporu üzvləri və qonaqlar da iştirak ediblər. Azərbaycanın Bişkekdəki səfiri Lətif Qəndilovun moderatorluğu ilə keçirilən konferansda iştirakçılara Heydər Əliyevin həyat və fəaliyyəti danışılıb. Onun şəxsiyyəti, idarəçilik və liderlik keyfiyyətləri yüksək qiymətləndirilib. Heydər Əliyevin Azərbaycan Respublikasının təşəkkülündə, müstəqilliyinin möhkəmləndirilməsində və beynəlxalq əməkdaşlığında xüsusi xidmətləri qeyd edilərək xatirələr səsləndirilib. Qırğızistan parlamentinin sədr muavini bugünkü konferansın iki ölkə arasında qarşılıqlı əlaqəni gücləndirəcəyinə və parlamentlərarası əlaqələri sürətləndirəcəyinə ümid etdiyini bildirib. Konferansda çıxış edən dövlət katibi Kasmanbetov, Qırğızistan prezidenti Sadır Japarovun konferansa müraciətini oxuyub. Qırğız və Azərbaycan xalqlarının dininin, dilinin, mədəniyyətinin, sivilizasiyasının bir olduğunu vurğulayaraq Heydər Əliyevin məşhur qırğız yazıçısı Çingiz Aytmatovun yaxın dostu olduğunu xatırladıb. Azərbaycanlı deputat Musa Quliyev çıxışında ümummilli lider Heydər Əliyevin tarixdəki rolundan bəhs edən konferansa ev sahibliyi etdiyi üçün Qırğızistan parlamentinə təşəkkür edib. Heydər Əliyevin bundan sonra da xatirələrdə yaşayacağını vurğulayan Azərbaycan səfiri Lətif Qəndilov Heydər Əliyevin xatirələrinə və Azərbaycan dəyərlərinə hörmətlə yanaşdığına görə Qırğızistan xalqına, dövlətinə və parlamentinə təşəkkür edib. Ümummilli lider Heydər Əliyevin anadan olmasının 100 illiyi ilə bağlı keçirilən tədbirlərdən biri də Qırğızistan Milli Tarix Muzeyində təşkil olunub. Muzeydə Azərbaycanın rəngləri adlı foto və rəsm sərgisi keçirilib. Sərgidə Qırğızistan Respublikasının parlament, hökumət üzvləri, ölkədəki xarici nümayəndəliklərin təmsilçiləri və bir çox mətbuat nümayəndələri iştirak ediblər. Sərgidə Heydər Əliyevin həyat yolunu əks etdirən foto şəkillər nümayiş etdirilib. Heydər Əliyevin Sovet dövründə uğurlu idarəçiliyini əks etdirən foto şəkillər də sərgilənib. Müasir Azərbaycanın qurulmasına rəhbərlik edən Heydər Əliyevin 1991-ci ildən sonra gördüyü işlərdən bəhs edən foto şəkillər ziyarətçilərə təqdim olunub. Foto sərgidə Azərbaycanlı rəssam Nailə Qəndilovanın rəsimlərindən ibarət rəsim sərgisi də keçirilib. Sərgidə çıxış edən Azərbaycanın Bişkek səfiri Lətif Qəndilov Heydər Əliyevin müasir Azərbaycanın memarı olduğunu vurğulayıb. Azərbaycanın milli lideri Haydar Aliyevin doğumunun 100. yılı dolayısıyla Kırgızistan'da önümüzdeki süreçtə də daha fazla etkinliğin düzenlenmesi bekleniyor. 10 Mayıs'ta dünyanın birçok ülkesinde olduğu gibi Kırgızistan'da da ulu liderin doğum günü kutlanacak. Mehmet Bekmirzabayev, Real'ın Merkez Asya Bürosu.